Atamızın birindən belə bir sual gəlibdir ki, uşaqlıq boyunu eroziya var, yeni ailə həyatı qurmuşam. Mən uşaqlıq boyunun eroziyasını müalicəmi elətdirməliyəm, yoxsa doğum edib doğumdan sonra müalicə elətdirməliyəm? Maraqlı bir sualdır və uşaqlıq boyunu eroziyası xanımlarımızın nəzərinə çatdırmaq istəyirəm ki, hər hansı bir ultrasəs müayinəsində aşkar olunmaz. Buna görə də xanımlarımıza ildə bir dəfə həkim ginekoloqun güzgü ilə baxışından keçməyi məsləhət görürük. Əgər müayinə zamanında uşaqlıq boyunu eroziyası qoyulubdursa, təbii siqnalı vurulmalıdır və vacib şəkildə vaxtlı müalicə aparılmalıdır. Hətta doğum etməyən xanımlar belə düzgün müayinəni aparmalıdırlar. Həqiqi və yaxud da ki, yalancı eroziya olması aşkar olunmalıdır. Bu eroziyanı yaradan səbəb aşkarlanmalıdır. Eroziya dediyimiz yaradır, uşaqlıq boyunun yarasıdır və bu gələcəkdə hər hansı bir onkoloji xəstəliyin başlanğıcı olduğu üçün lazımi müayinələr aparılmalıdır. Bugünkü gündə də dəyişən hüceyrə varmı, yoxmu aşkarlanmalıdır. Hətta doğumdan qabaq belə müalicə aparılmalı, daha sonra hamiləlik planlaşdırılmalıdır.